Hər kəsə salam. Bugünkü epizodda Portuqal dilinin ən vacib, amma biraz qarışıq görünən iki feilindən danışacağıq. Bunlar ser və istar feilləridir. Bu feillərin hər ikisi dilimizə olmaq mənasında çevrilir, amma işlənmə yerləri tamamilə fərqlidirlər. Gəlin bu dərs bu fərqlərə birlikdə baxaq. Ser və estar feilləri Portuqal dilinin demək olar ki, təməl daşlarındandır. Əgər biz bu feili çox yaxşı öyrənsək, başa düşsək, bu feil bizə Portuqal dili öyrənmə prosesində çox böyük kömək olacaqdır. Əgər hazırsınızsa, gəlin sözü çox uzatmadan bu iki feilin hansı hallarda işləndiyinə birlikdə nəzər yetirək. Məsələn, başlayaq ser feilindən. Ser feili nə zaman işlədilir? Ser feili daimi, dəyişməz və kimliyə aid xüsusiyyətləri bildirmək istədiyimizdə bu feildən istifadə edirik. Lakin ser feilinin tək istifadə halları bunlar deyil. Gəlin birlikdə aşağıda qeyd etdiklərimə baxaq. Məsələn, əsas işlənmə halları. Kimliyini bildirmək. Eu sou estudante. Mən tələbəyəm. Ele é médico. O həkimdir. Daha sonra mənşə və milliyyət bildirmək istədiyimizdə, məsələn, nós somos do Azerbaijão. Biz Azərbaycanlıyıq. Ela é portuguesa. O Portuqaliyalıdır. Daha sonra xarakter və fiziki xüsusiyyətlərimizi bildirmək istədikdə, məsələn, ele é alto e simpático. O hündür və gülərüzdür. Ela é inteligente. O ağıllıdır. Daha sonra zaman, tarix və hadisələri bildirmək istədiyimizdə yenə ser feilinə baş vururuq. Məsələn, hoje é segunda-feira. Bugün bazar ertəsidir. São 3 horas. Saat 3-dür. Mülkiyyət bildirmək istədiyimizdə a casa é minha. Ev mənimdir. Və sonda maddə, yəni bir şeyin nədən düzəldiyini bildirmək istədikdə bu zaman biz estar yox, ser feilinə üstünlük veririk. Məsələn, a mesa é de madeira. Masa taxtadan düzəldilib və ya masa taxtadandır. Ser feilinin hansı və necə hallarda işləndiyini öyrəndik. İndi isə sıra estar feilindədir. Gəlin birlikdə estar feilinin necə işləndiyinə daha da yaxından baxaq. Qısa desək, estar feili ser feilindən bir sıra xüsusiyyətlərinə görə fərqlənir və işlənmə yerləri fərqlidir. Estar feili daha çox yer, məkan, müvəqqəti hallar, hisslər, bir şəxsin görünüşü və məsələn hava haqqında danışmaq istədiyimizdə biz estar feilindən daha çox istifadə edirik. Estar feili haqqında bunları öyrəndik. İndi isə gəlin bu öyrəndiklərimizi nümunə ilə daha yaxşı başa düşək və daha yaxşı yadda saxlayaq. Biz demişdik ki, estar feili yer və məkan bildirir və ya yəni yer və məkan bildirmək istədiyimizdə estar feilinə biz üstünlük verəcəyik. Məsələn, deyə bilərik ki, kitablar masanın üzərindədir və ya kitablar masadadır. Os livros estão na mesa. Burada estar feilindən istifadə etdik. Daha sonra deyə bilərik ki, mən evdəyəm. Eu estou em casa. Yer bildirir. Mənim evdə olduğumu bildirmək üçün estar feilini istifadə etməyim daha yaxşıdır. Daha sonra biz dedik ki, bir şəxsin görünüşü haqqında danışarkən, məsələn, deyə bilərik ki, ela está linda de vestido novo. O yeni paltarı ilə çox yaxşı görünür və ya yeni paltarı ona yaraşır. Daha sonra biz dedik ki, müvəqqəti hallar haqqında danışmaq istədikdə biz yenə estar feilindən istifadə edirik. Məsələn, ele está feliz hoje. O bugün xoşbəxtdir. Və ya biz fiziki vəziyyətimizi istifadə etmək istədikdə yenə estar feilindən istifadə edirik. Məsələn, estou com fome. Mən acam. Və ya você está cansado? Yorğunsanmı? Estar feilinin bir digər işlənmə yeri də indiki zamandır. Yəni, bu o deməkdir ki, əgər biz söhbət gedən anda hər hansı bir hərəkətdən danışırıqsa və ya hər hansı bir hərəkət etdiyimizi bildirmək istəyiriksə, biz bu zaman estar feilindən istifadə eləyəcəyik. Məsələn, eu estou falando. Mən danışıram. Eu estou comendo. Mən yeyirəm kimi biz estar feilindən istifadə edirik. Burada ser feilini istifadə edə bilmərik.
Deməli belə, biz artıq ser və israr feilləri ilə tanış olduq. Onların hansı mənaya gəldiyini öyrəndik və onların öz yerlərinə uyğun olaraq işlənmə qaydalarını da öyrəndik. İndi isə bizə geriyə öyrənməyə sadəcə bir şey qaldı. Bu iki feilin, yəni ser və estarın indiki zamanda şəxslərə görə dəyişməsini öyrənmək qaldı. Gəlin ser feili ilə başlayaq. Ser feili. Eu sou. Eu sou. Mənəm. Tu és. Sənsən. Veya você é. Bu da sənsən deməkdir. Ele, o kişi cinsinə aiddir. Ele é, o veya odur. Ela é, o veya odur. Ela qadın cinsinə aiddir. Nós, bizlər veya biz. Nós somos, bizlərik. Eles kişi cinsinə aiddir. Elas qadın cinsinə aiddir. Bunlarda bu zaman biz, eles veya elas são kimi istifadə edirik. Eles veya elas são. Daha sonra sizlər demək istədiyimizdə biz deyirik ki, vocês são. Vocês são. Ser feilinin necə hallandığını öyrəndik. İndi isə sıra estar feilinin şəxslərə görə necə hallandığını öyrənməyə gəldi çatdı. Estar feili bu dərsdə şəxslərə görə hallanır. Eu estou. Mənəm. Tu estás. Sensən. Você está. Bu da sensən. Ele, ela está. Ele, ela está. Odur. Nós estamos, bizlərik. Eles, elas və vocês estão. Eles, elas, vocês estão. Bugün də Portokast'ın bir podkastının sonuna gəldik. Əgər sən də Portugal dili bacarıqlarını inkişaf elətdirmək, hər gün Portugal dilini biraz daha yaxşı öyrənmək istəyirsənsə, kanalı izləməyi və Instagram səhifəmə keçib o səhifəni də izləməyi unutma. Gələn görüşlərədək.